Qalmaqallı şov məkanından sizə boğulacaq xəbərlər. Anonsumuza keçid alaq. Nadir Qafarzadə nədən qorxur? Almaz Ələsgərova onu qınayanlara ismarıc göndərdi. Hansı müğənninin əri ondan boşanmaq qərarına gəldi? Rəqsanə yenə də əməliyyat olunacaq. İlhamə Quliyevanın səhəti ilə bağlı son məlumatlar şov məkanda. Mübariz Tağıyev ölümdən döndü. Əli Mirəliyev yenə də od kimi püskürdü. Hansı müğənni gəlinliyi üçün Milana üst tutdu? Günay İbrahimli niyə sinəsinə döydü? Hər mahnımda belə bir şey var, yəni ürək qoyuram. Elariz Məmmədoğlu müflis oldu. Xahiş edirəm, mənə kömək edin, işıq pulunu verə bilmirəm. Sevda Yəhyayeva hansı ulduzun geyiminə həsəd aparır? O, sürpriz qalsın. Şou əhli toylarda hansı xoşa gəlməz hadisələrlə üzləşir? Bacarıqlı ulduzun bu dəfəki qonağı kimdir? Xarici şou arenalarda yaşananlar, bu və ya digər xəbərlər şou məkanda.